ABŞ-ın New Jersey ştatının Peterson şəhərində ilk dəfə olaraq türk əsilli polis müdürü vəzifəyə təyin edilib. İbrahim Mike Baychora təşkil olunan mərasimdə İncil əvəzinə Qurana əl basaraq and içib. And içmədən sonra Baychora işə başlamaq üçün imamı dəvət edərək ondan Allaha dua etməsini xahiş edib. Elhamdülillahi Rabbil alemin. Ma'in. Bizlərə yaşamayı nasib edin. Thank you.